cümlə müəyyən bit, nisbətən bitmiş bir fikri ifadə edən e, nitq hissələrinin toplusuna yəni nitq nitq vahidinə uşaqlar cümlə deyilir. Konkret dildən aslı olmayaraq cümlə ən azı Ə, müəyyən bir hissələrdən ibarət olmalıdır və müəyyən bir suallara cavab verməlidir. Müəyyən sintaktik quruluşu olmalıdır, müəyyən bir fikir, məna ifadə etməlidir, müəyyən intonasiyaya malik olmalıdır, ə, durğu işarələri hər şey yeri yerində olmalıdır. Məqsədinə görə ingilis dilində cümlənin nə azınə çox beş növü var. Nəqli cümlə declarative sentence, sual cüməsi interrogative sentence, inkar cüməsi negative sentence, əmr cüməsi imperative sentence, nidaja cüməsi exclamatory sentences. Nəqli cümədən çox qısa danışacağam çünki nəqli cümlə biz essə yazanda da istifadə edirik, speaking eləyəndə də, yəni danışanda da istifadə edirik ondan. Nəqli cümlə deməli, naqli cümlə maddi və mənəvi aləm haqqında verdiyimiz, əldə etdiyimiz məlumatları vermək üçün istifadə etdiyimiz cümlələrdir. Naqli cümlənin ümumiyyətlə 2 növü var: təsdiq və inkar olması. Təsdiq forması adlanır ə, affirmative, inkar forması adlanır negative. Ümumiyyətlə cümlə qurmaq üçün biz müəyyən bir strukturu bilməliyik. Həmin struktura da adlanır S-V. S naqli cümlədən söhbət gedir. S b o put swap. S subject, yəni mübtəda şəxs əvəzliklərlən ifada oluna, oluna bilər. V və ya hələ da isimlə ifada oluna bilər. B verb, xəbər to be ilə və ya hələ da feillərimizlə ifada oluna bilər. O object tamamlıq, ə, deməli obyekt hal tamam əvəzlikləri və ya hələ da ismin özündən ifada oluna bilər. P place, yer, baş verən hərəkətin yerini göstərir. T time, yəni zamanını göstərir. Deyirəm Aydan mətbəxdə qəlyanaltı etmir. Bu cümləni biz tərcümə eləmək istəsək ingilis dilində, avtomatik Azərbaycan dilində olduğu kimi sintaktik təhlil edirik. Kim? Aydan, yazıram. Aydan. Nəyi nəmir? Qəlyanaltı etmir. Qəlyanaltı etmir inkarə çeviririk. Aydan doesn't have lunch. Əm um, harda zaman zərfi gördüyümüz kimi yoxdur, amma place var. I don't have lunch in the kitchen. Mətbəx. In the kitchen. Bu artıq adlanır naqli cümlə, yəni subject, predicate plus object, yəni tamamlıq. E, zaman zərfləri cümlənin həm sonunda, həm də başında işlənə bilər. Girməyən vaxt bildirən zərflər isə tobi felindən sonra, əsas feldən öncə işlənir. Girməyənlər də sometimes, usually, um, always, bax bunlardır. Keçək əsas məsələ interrogative sentences. Çünki nəqli cümlə bizə heç sual tipi kimi belə düşmür, amma interrogative sentences, yəni sual cümlələri bizə düşür. Sual cümlələri 4 formadan ibarətdir general questions ümumi suallar biz buna bəzən yes no question da deyirik special questions wh how questions biz buna xüsusi suallar deyirik alternative question or questions seçmə suallar disjunctive questions tag questions yəni ayrıcı suallar indi hamsı haqqında sizə tək-tək məlumat verəcəm əvvəlcə başla general questiondan yəni ümumi suallardan ümumi suallara biz bəzən yes və ya da no questions də deyilir çünki bu suallar şular. Ancaq və ancaq yes və yaxud da no cavabını istəyir. Yəni bəli və yaxud da xeyr. Strukturu belədir: köməkçi fel və ya modal fel verb plus, yəni plus mübtəda, plus xəbərin qalan hissəsi, plus tamamlıq, plus yer zərfi varsa, yer zərfi, zaman zərfi varsa və s. bla-bla. Deyirəm ki, are mənim köməkçi feilim, you mübtəda, e student xəbərin xab qalan hissəsi. Are you a student? S şakir, sən şagirdsən? Mən məna deyə bilərəm ki, ya deyə bilərəm, ya yes, sayam, ya da deyərəm noyamdır. Başqaçın deyə bilmirəm. Bax bu adlanır general questions deyirəm ki uh, do you like uh, chocolate şokoladı sevirsən ya deyirəm yes i do və no i don't. Yəni ya ha, hə, ya yox cavabı tələb edən suallardır. İkinci tip cümlə növümüz, yəni Special questions xüsusi sual cümlələridir. Cümlənin hər hansısa bir üzvünə, yəni istənilən üzvünə verilə bilir və xüsusi sual cümlələrini qurmaq üçün müxtəlif vasitələrdən istifadə edirik. Birincisi sual əvəzlikləridir. Sual əvəzliklərini də yazmayacam, şifahi deyəcəm, hansılardır? What, who, whom, whose, which. Belə də sual zərfləri, when və ya how, why. Belə də sual sözləri, what kind of How many, how much, how long, how long ago, how often, how well, since when? Bunların hamısı sual sözləridir. Ümumiyyətlə söz sırası içə bu şəkildə olacaq. 1-ci sual söz və ya əvəzlik, sonra yenə yəni, köməkçi və ya modal, sonra mübtəda, mübtəda, sonra fel. Sonra tamamlıq, sonra zərflik. Yenə indi deyirəm ki, wh-a sual sözümü qoydum. Do köməkçi feilim, you xəbərim, live xəbərin qalan hissəsidir. E, you mibtə adam üzə çıxıram. Where do you live? Sən harda yaşayırsan? Mən təbii ki, buna bir cavab verməliyəm. Düzdür? Ona görə bu adlanır WH questions, yəni xüsusi suallar. Where do you live? Sən harda yaşayırsan? Okay? E, və Burda bir də qeyd etməli, yəni diqqət yetirməli olduğumuz məqam mübtəda və onun təyininə sual verməkdir. Çünki mübtəda və onun təyininə sual verdikdə söz sırası nəqli cümlədə olduğu kimi qalır. Bəzən tələbələr bunu çaşdırır. Bunu çaşdırmamaq üçün unutmayın, mübtədaya sual verdikdə did, do, does köməkçi feilləri işlənmir. Və həmin anda mən o sual sözü atıb yerinə bir mübtəda ata bilərəm. Deyirəm ki, I knocked at The door. Mən qapını döydüm. İndi deyirəm qapını kim döydü? Uşaqlar heç nə etyəc yoxdur. Bir dənə aya atıram vəsö. Who knocked at the door? Qapını kim döydü? Da burada heç yazma o etyəc yoxdur. Who do knock at the door? Çünki mənim mübtədam yoxdur axı. Mən do-nu, yəni sual modal feili və ya da köməkçi feili mübtədanın əvvəlinə gətirməliyəm. Burada mübtəda yoxdur deyim mən onu hara yazacağam? Ona görə olacaq who knocked at the door? Qapını kim döydü? Buna da çox diqqətli olmamamız var, çibdir. Və mübtədaya sol verdikdə cümlənin xəbəri 3-cü şəxsin təkində işlənir. What time, what o'clock sual sözlərilə indiki bitmiş zamanda sual vermək olmaz. Baxmayaraq ki, zaman cümlə bitmişdədir, yenə biz with-lə, what time, what o'clock-la have, has görə bilmərik. Heç vaxt olmaz. Avtomatik didə çevrilməlidir. Seçmə suallar Cavabında seçim tələb edən suallara seçmə və ya alternativ suallar deyilir. Quruluş baxımından eynidir, lakin or bağlayıcısından istifadə edilir və bu bağlayıcı ya cümlənin həmcis üzvlərini ya da iki sualı birləşdirir. Deyirəm ki, baxın çox sadədir buralar. Do you like an apple or a pear? Sən Ə, almaq xoşlanırsan yoxsa armud? Görsüz seçimdir elə, alternativ seçmə. Or. Do you live in Baku or Ganja? Gencə? Gəncədə yaşırsan yoxsa Bakıda? Do you want to play football or volleyball? Voleybol oynamaq istəyirsən yoxsa futbol? Ayrıcı suallar. 2 hissədən ibarət olur ayrıcı suallar. 1-ci cümlə təsdiq və ya inkar formada olan nəqli cümlədən İkinci hissə qısa ünvanlı sualdan ibarət olur. Azərbaycan dilində tərcüməsi eləmi, elə, elə deyilmi kimi tərcümə olunur. Əgər birinci hissə təsdiqlidirsə, ikinci hissə inkarda, birinci hissə inkardadırsa, ikinci hissə də təsdiqdə olar. Bəzən bunu so'duay və naizə duay ilə qarışdırırsınız. Amma unutmayın, so'duay və naizə duayı siz variantlarda görə bilirsiz. Bu variantlarda görülmür. Baxın, deyirəm ki, your mother works at school. Sənin anan məktəbdə işdir, elə deyilmi? Bu vergüllə ayrılır və bunun yanında olur o cavab. Təsdiqləmir, inkar edəcəm. Doesn't she? Baxın, Azərbaycan dilində deyirəm. Elə deyilmi? Anan məktəbdə işləmirmi? Danışanda deyirik, Your mother works at school, doesn't she? Elə deyilmi? Okay? Buna da çox diqqətli olun. Amma dialoq formasında olsa, yəni vergüllə deyil, nöqtə ilə ayırsa, təsdiqə təsdiq, inkarə inkar deyəcək. Ali Kant speak French. Ali fransız dilində danışa bilmir. Görsüz nöqtəsi var. O zaman inkarə inkar. Can't he? Elə deyilmi? I don't help us to destroy the hog. Did she? Eləmi? Bunlara da çox diqqətli olun. Oxuduqca başa düşəcəksiniz. Çünki ayrıcı suallar imtahanda həmişə düşür, bu il də düşmüşdü. Negative sentences, inkar cümlələr. İnkar cümlələri adətən imtahanda düşmür, amma ə, yenə də biz bunları bilməliyik. İngilis dilində inkar cümlələrinin ən başlıca qaydası odur ki, bir cümlənin tərkibində bəzən siz iki cümləni görürsüz və deyirsiz ki, müəllimə, axı bir cümədə iki inkar işlətmək olmaz. Doğrudur, haqlısınız. Amma sizin dediyiniz cümlələr fərqli-fərqli cümlələrdir. Yenə təkrar edirəm. Bir cümlənin içində iki inkar işlətmək olmaz. Deyə bilmərəm I don't like no apples. Bu bir cümlənin içindədir. Amma deyə bilərəm I don't like apples. My brother doesn't like 2. Isa, mənim qardaşım da sevmir həmkinin. Bu ayrı-ayrı cümlələrdir. Və biz aşağıdakı yollardan istifadə edərək bir cümləni inkarə çevirə bilərik. Xəbərin köməkçi hissəsinə not artırmaqla. Uh, I'm not, he is not, we shouldn't, you wouldn't, uh, I mustn't, uh, I can't. Bunlardan istifadə etməklə və ya hətta inkar zərfləri olan never, yəni bunları gördükdə ikinci inkar yazmın deyə yazıram, hardly no mean no longer bunlar inkar zərfləridir. Birdə ki, inkar əvəzlikləri öyrənmişdik: nan, no, nobody, nothing və no nicer. Bunlar da inkar əvəzliklərimizdir. Davladıcı qruplarımız: neither nor, neither nor, <coughs> no or Bu arada testdə diqqətli diqqət olun diqqətli olun. Naiza Norun testində həmişə isim sayıla bilən təkdədirsə, a m artiklından işlənməlidir. Sayıla bilən təkdədirsə, hər iki tərəfdə a n artiklı yazılmalıdır. No or isə artiklı salır. No ordan sonra heç vaxt isim gəlməz. Baxın, I have Naiza deyirəmsə, I have Naiza a book, mənim nə kitabım var? nor a pen. Bax burada mütləq a e artiklı olmalıdır. Amma deyirəmsə ki, I have uh, I have no book or pen. Burada görsüz artiklı salır. Çünki no artiklı salır və hər iki tərəfində artiklını salır. I have no book or pen. Mənim qələmim var, nə? Kitabım. Buna da çox diqqətli olun. Yenə təkrər edirəm. Bir cümlədə iki inkar, yazmaq, olmamak. Ə inkar cümlələrdə mübtəda və ya mübtədəyə aid olan təyin əvəli və onun törəmələri, yəni anybody, anyone, anything ifadə oluna bilməz. Yəni onlar mübtədəda kimi çıxış edə bilmir. Deyə bilmərəm anybody doesn't like. Olmur. Onun yerinə nobody, no one, nothing, none, no, namun bu kimi əvəzliklər dəyişməlidir. Nobody loves chocolate bu şəkildə. Yəni deyirəm, test işləyəndə diqqətli olun. No-dan sonra e and the en sam anada the other of işlənməz. Nazanor qaydasında izah etdim, çox diqqətli olun. Əmr cümlələri ə, haqqında qısa bir məlumat sadəcə demək istəyirəm ki, əmr cümlələri əmr, məsləhət, xahiş bildirir. Başqa heç bir mənası yoxdur. Diqqətli olun bunda da.